Bugün çalış mətbəğe ait olan zeyran çörəyi hazırlayırıq biz. Bizə lazım olacaq un, yumurta, vanil, qabartma və maya, şəkər tozu və süt, ərimiş kərəyağı və bir də duz. 5 stəkan un əlavə elədik və yağ, 2 ədəd yumurta. Mətbəğinə ait olan plov, bir də turşu kebab hazırlayacağız biz. İndi əvvəl başdan bizə düyü lazımdır. Düyünü süzmüşük. İndi düyü qoyuruq dəmə. Yenə sarı kök, ərimiş kərəyağı və süt. Süt də düyüyə daha bir dənə dad verir. Çalış mətbəğin gözəl yeməklərindən biri olan turşu kebab hazırlayırıq. Turşu kebaba nə gedir? Quyruq lazımdır bizə və cəfəri lazımdır və duz, istiyot lazımdır. Burada çiftələr hazırlayırıq.